Əuuzu billahi minəşşeytanir-rəcim. Bismillahir-rəhmanir-rəhim. Şübhəsiz ki, möminlərin, yəhudilər, nəsranilər və sabilərdən Allah'a və axirət gününə iman gətirənlərin və yaxşı iş görənlərin mükafatı öz Rəbbi yanındadır. Olara heç bir qorxu yoxdur. Və onlar kədərlənməyəcəklər. Ey kitab ehli! Dininizdə ifrata varmayın. Və Allah barəsində yalnız həqiqəti deyin. Məryəm oğlu İsa Məsih ancaq Allahın elçisidir. Onun Məryəmə göndərdiyi ol kəlməsi və onun tərəfindən göndərilən bir ruhdur. Allaha və onun elçilərinə iman gətirin. Və tamrı 3dür deməyin. Batil əqidənizə son qoyun. Bu sizin üçün xeyirli olar. Həqiqətən Allah tək ilahdır. O pakdır. Müqəddəsdir. Övladı olmaqdan uzaqdır. Göylərdə və yerdə nə varsa ona məxsusdur. Qoruyan olaraq Allah yetər. Biz haçpərəstik deyənlərlə də əhd bağlamışıq. Onlar da özlərinə öyrədilənin bir hissəsini unutdular. Buna görə də onların arasında qiyamət gününə qədər ədavət və kin saldı. Allah onlara nə etdikləri barədə xəbər verəcəkdir. Ey kitabəhlə, Artıq sizə kitaptan gizlətdiyiniz şeylərin bir çoxunu bəyan edən və bir çoxunun da üstündən keçən elçimiz gəlmishdir. Artıq sizə Allahdan bir nur və açıq aydın bir kitab gəldi. Ey kitabəhli! Artıq sizə elçilərin ardı-arası kəsildiyi bir dövrdə Bize müjdəliyən və qorxudan kəs gəlmədi deməyəsiniz deyə haqqı bəyan edən elçimiz gəldi. Artıq sizə müjdəliyən və qorxudan bir peyğəmbər gəldi. Allah hər şeyə qadirdir. Yahudilər dedilər: Allahın əli bağlıdır. Onların öz əlləri bağlandı və dedikləri sözə görə lənətə gəldilər. Əksinə, onun hər iki əli açıqdır və o öz lütfündən istədiyi kimi sərf edir. Əlbəttə, Rəbbindən sənə nazil edilən kitab onlardan bir çoxunun azğınlığını və küfrünü artıracaqdır. Biz onların arasına qiyamət gününə qədər ədavət və kin saldıq. Onlar hər dəfə müharibə alovunu yandırdıqda Allah onu söndürər. Onlar yer üzündə fitnəkarlıq törətməyə səy göstərirlər. Allah isə fitnəkarları sevmir. Əgər kitab ehli iman gətirib Allahdan qorxsaydı, əlbəttə biz onların təqsirlərindən keçər və onları nəyin bağlarına daxil edərdik. İman gətirənlərin, hətta yəhudi, sabi və nəsranilərdən Allaha və axirət gününə iman gətirib yaxşı iş görənlərin heç bir qorxusu yoxdur və onlar kədərlənməyəcəklər. Yağülləri və müşrikləri iman gətirənlərə qarşı düşmənçilik edən insanların ən pisi olduğunu görəcəksən. Biz xaçpərəstik deyənləri isə dostluq baxımından iman gətirənlərə ən yaxın olduğunu görəcəksən. Çünki onların arasında keşişlər və rahiblər vardır və onlar təkəbbürlük göstərmirlər. Yahudilər Üzeyir Allahın oğludur dedilər. Xaçpərəslər də Məsih Allahın oğludur dedilər. Bu onların ağızlarından çıxan sözlərdir. Bu daha əvvəlki kafirlərin sözlərinə oxşuyur. Allah onları məhv etsin. Gör necə də haqqdan döndərilirlər. Şübhəsiz ki, Qiyamət günü Allah möminlər, Yahudilər, Sabilər, Xaçpərəstlər, Atəşpərəstlər və müşriklər arasında hökm verəcəkdir. Həqiqətən Allah hər şeyə şahiddir.